Onlar vətən üçün mübarizə aparmaqdan yorulmadılar. Əzimlə, şücaətlə döyüşdülər. Ərazilərimizi mənfur düşməndən azad etdilər və xalqa qələbə sevincini yaşatdılar. Bu gün onlardan biri xüsusi təyinatlı şəhid qəhrəman Rəşad Babayevin ad günüdür. Ruhun şad, cənnətdəki doğum günün mübarək olsun. Bu da Vafizul oğlu. Aldığımız torpaqların yolmaz. Gör üç qardaşdan Ortancıl oğlu görünədir. Onun bu gün ad günüdür. 29 yaşı tamam olur. Bir ana kimi çox ağırdır bu ad gününü onsuz keçirmək. Çox çətindir əlbəttə ki. Uşaqlıqda onun üçün o qədər ad günləri keçirdi ki, sevinə-sevinə. Rəşad 29-cu doğum gününü cənnətdə qeyd edir özünün də arzuladığı kimi 7 il xüsusi təhinatlı kimi xidmət edən şəhidimiz bir gün belə vətən üçün mübarizə aparmaqdan yorulmayıb. Əzmkarlığı, həlim xasiyyəti, dürüstüyü ilə həm ailə üzvlərinin, həm də onu tanıyan hər kəsin könlünə yol tapıb. Rəşadın şəkillərinə baxanda adam yenə deyir ki, bu Rəşad sağdır. Buna ölü deyəndə biz deyirik ki, görəsən bu kimə deyirlər? Allah rəhmetdə eləsin. Kimə deyirlər? Ona rəhmet düşmür. O böyük zirvədədir. O cənnətdedir. O orada yaşayır. Yaşayır, hər şeyi də görür. Rəşad ən çətin anlarında belə gülümsəyib. Rəsul baba ev danışır ki, qardaşının nümunəvi xarakteri onun da tərbiyəsində az rol oynamayıb. Hər iki qardaş 2-ci Qarabağ müharibəsində iştirak edib. Birinə zirvəyə ocalmaq, digərinə bundan danışmaq payı düşüb. Yuxarıda Rəşadla danışanda Rəşətdi Rəşət ki, Naratal məşə şey yaxşı olacaq, mən yaxşıyam. Heç bir problem yoxdur. Yuxudan oyananda sevindim ki, nə yaxşı Rəşadı gördüm. Yaxşımdırsa deməli yaxşıdır. Bilmirdim ki, Rəşad əmin gün şəhid olub. Evə qaydanda həm ağıl idi, bir dənə məndən başqa. Bir dənə sevinəmən idim ki, Rəşad şəhid idi. Cücə onu uzaldığı sərbəylə zirvədir ki, onun bütün günahları bağışlanar. Bəli, toxuma torpaq uğrunda axıdılan hər bir damla qan müqəddəsdir. Müqəddəs məqama yetişmək isə Təaleynin lütfüdür. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Xəyəli Əziz Ələkbər Mansurlu, İbrahim Yusifli, İTV xəbər.